Ağdam rayonu Qərvənd kəndində yol tikintisi ilə məşğul olan Qubadlı rayon sakini 49 yaşlı Zəfər Yunis oğlu Ağayev ekskavator işlədərkən minaya düşüb. Yaralı Bərdə Mərkəzi rayon xəstəxanasına yerləşdirilib və ekskavatorçu ilkin tibbi yardımdan sonra evə buraxılıb. Hadisə baş verən əraziyə Ağdam rayon prokurorluğu və polis şöbəsi tərəfindən baxış keçirilib. Məhkəmə tibbi ekspertizası təyin edilib, digər prosessual hərəkətlər yerinə yetirilib. Çəkiliş zamanı zərər çəkən ekskavatorçu Zəfər Ağayev orada olsa da keçirdiyi sarsıntı səbəbindən danışa bilməyəcəyini bildirib. Hüquq mühafizə orqanları və Anaman əməkdaşları yerli sakinlərdən işğaldan azad edilən ərazilərə qeyri-qanuni yolla keçməmələrini, rastlaşdıqları döyüş sursatlarına və naməlum əşyalara toxunmamağı xahiş edir. Biz evimizdə oturmuşduq, bərk səs gəldi. Bu yol çəkənlərlə bağlı traktor minəyə düşüb, ölən olmasa da traktor ciddi ziyan dəyibdi. Traktor düşüb minəyə. Torpaqlarımız azad olsa da, selin su gətdiyi minalardır. Burada kənd sakinlərinə ziyanlıq vurur. Malqaramız düşür, yol idarəsi işləyir, traktor düşür.